Hər vaxtınız xeyir əziz izləyicilər. Mən Murad sizə kanalımda salamlayıram və kanalıma xoş gəlmisiniz deyirəm. Demək artıq tədris ili, yeni tədris ili başlayır. İstəyirəm ki bu günləri biz məktəbli uşaqlar üçün saç bandı hazırlayaq. Ümumiyyətlə digər kanallarda araşdırdım. Çalışacağam ki sizə fərqli bir üsulu göstərim. Əslində bunun bir çox üsulu var. Gəlin vaxt itirmədən başlayaq. İlk öncə bizə lazım olacaq ləvazimatlarla tanış olaq. Ən əsas bizə lazım olacaq orqanz lent. Ümumiyyətlə bilirsiniz ki lentlərin 3 növü var. Rips lentlər, belə bir atlas lentlər və orqanz lentlər və biz orqanz lent istifadə edəcəyik və iynə sap belə bir demək, saç bandı da istifadə edə bilərsiniz və yaxud da belə bir şey istifadə edə bilərsiniz, adını dəqiq bilmirəm və bir də keçə istifadə edəcəyik. Keçə də onun üçündür ki, hazırlayandan sonra bunun üstünə yapışdıracağıq və onu da buna yapışdırmaq üçün keçə lazım olacaq bizə. Əgər sizdə keçə yoxdursa, bərk materialda hər hansısa bir parça da istifadə edə bilərsiniz. Gəlin vaxt itirmədən həmən başlayaq. İlk öncə həmin atlas lentdən uzunluğu 16 cm bərabər olan bir lent kəsəcəyik. Baxın, uzunluğu 16 cm bərabər olan lent. Və bu lenti biz bu formaya salacağıq. Bunlardan isə, bunlar isə demək, bizim yaratdığımız, düzəltdiyimiz gülün ləçəkləri olacaq. Baxın, burada 9 ləçək. Bunda 7 ləçək, bunda isə 5 ləçək var və bizdə bir də 3 ləçək olmalıdır. Biz bunları hazırlayandan sonra üst-üstə bu formada qoyacağıq. Üst-üstə qoyuruq və onları daha sonra yapışdırıb böyük bir gül formasına salacağıq. Mən bunları əvvəlcədən hazırladım ki, vaxtımız getməsin. İndi də hazırlayacağım, bundan olacaq, sadəcə olaraq 3 ləçəklisi olacaq. Eyni formada digərlər də hazırlanır. Dediyim kimi, ancaq ləçəklərinin say fərqi var, hazırlama metodu eynidir. Və bu ləçəklər də bu formadadır əslində, bunu biz sapla dikərək bu formaya salırıq. Bunu bəs necə düzəltmək lazımdır? Bunu düzəltmək üçün, yenə qeyd etdiyim kimi, 16 cm-li bizə lent lazımdır və bayaq qeyd etməyi unutdum. Ən əsas burada bizim köməyimizə çatacaq yandıran lenti ucuca qatlayırıq. Ucuca qatladıqdan sonra isə buradan bir daha qatlayırıq. Və daha sonra qayçı vasitəsilə baxın düz yox, belə. Belə yox, belə bu formada kəsirik. Kəsdikdən sonra təbii ki burada bizim 2 dənə belə lentimiz yaranacaq. Bunları yandıran vasitəsi ilə bir-birlərini birləşdiririk. Əlimizlə belə basırıq ki, yapışsın. Gördüyünüz kimi həmin formanı yaratdıq. 3 ədəd belə bir forma yarandı bizdə. Ondan sonra iynə sap götürürük. Və lenti belə tuturuq. Belə tuturuq. Baxın, belə tuturuq bu formada. Tutandan sonra sap vasitəsi ilə buranı bu formada dikirik. Bu arada xatırladım ki, kanalımda müxtəlif əl işlərinin, hədiyələrin, xonçaların, ton nişan aksesuarlarının və s. hazırlama videoları var. Onları da izləyərək asanlıqla özünüz hazırlaya bilərsiniz. Əgər kanala abunə deyilsinizsə, abunə olun ki, hər yeni video yükləndikcə sizə xəbərdarlıq mesajı gəlsin və videolarımızı anında izləyə biləsiniz. Gördüyünüz kimi, belə bir istiqamətdə tikdik. Və digər ikisini də həmin formada bunun yanına dikəcəyik. Eyni qayda ilə. Baxın, demək gördüyünüz kimi mən ikincini də dikdim belə. İndi burada ən əsas iş biz buna büzmə verərək baxın, belə bir formaya salacağıq. Ləçək formasına belə deyim, salacağıq. Sadəcə olaraq buradan sapı dartırıq. Baxın, belə sapı dartırıq. Bu gəlir öz formasını alır. Eynən bundakı kimi. Burada 5 dənə ləçək var. Burada 7 dənə, burada da 9 dənə ləçək var. İstəsəz 11 dənə hazırlayıb, ən altdan qoya bilərsiniz. Daha böyük olar. Demək, burada 3 dənə ləçək olacaqdır. Bir ikisini elədi. İndi üçüncünü də bayaq göstərdiyim qayda ilə biz burada tikəcəyik.
arxana eyni qayda ilə üçüncü yönə tikdim. Yenə bunu da belə üzmə verirəm və əlimlə düzəldirəm bunları. Səliqəli formaya salıram. Ondan sonra isə demək bunları düzəltdim. Ondan sonra bu ucundan bu ucu tikəcəm. Beləliklə üçləçəklə belə bir formada alınır. Gördüyünüz kimi məsafı indi kəsə bilərəm. Demək, bir də qeyd edirəm. 3 ləçəkli, 5, 7 və 9 ləçəkli belə deyək ki, gülləri düzəltdiyini bunları yapışdıracaq. Bunları yapışdırmazdan əvvəl keçə materialından kəsəcəyik. Keçədən demək, diametri, sizə dəqiq deyim, diametri 4 cm olan dairə kəsdim. Və həmin dairəni əvvəlcə bantın üzərinə yapışdıracaq. Bərkiləcəm. Ondan sonra isə o gülləri bunun üzərinə bərkiləcəm. Dairəmizi ortadan tuturam və baxın. Demək, dairəmizi kəsdim. Ondan sonra kəsilmiş hissə ki var idi. Baxın, bunu formada belə yapışdıracağım. Burada gələn izlər var. Ona görə ki, dairəni izlərini çəkmişdim. Ki, düzgün kəsim. Ona görə burada gələn izlər var. Onsuz da görünməyəcək. Baxın, bunu bu formada yapışdıracağıq. Ki, bu burada bəlkə yapışsın. Ondan sonra gülü üzərinə yapışdıracağıq. Təbii ki, yapışdırmaq üçün və diqqətlə baxın ki, bu ağ band keçənin ortasında qalsın. Baxın, mən onsuz da bunu kəsmişəm. Belə də yapışdıra bilərdim. Onda o düzgün olmayacaq. Baxın, tam mərkəzdə olmalıdır yapışarkən bu formada. Bunun üçün də yenə silikon kli istifadə edəcəyik. Və silikon kli vasitəsi ilə baxın, bu formada yapışdırırıq. Bu artıq bura bəlkə oturandan sonra bizə də rahat olacaq. Və bunu buradan da yapışdıracağım ki, daha bəlkə olsun, tam bəlkə otursun və buradan da. Ondan sonra kley vasitəsi ilə bu gülümü yapışdıracağım bura. Və basıram ki, tam yapışsın. Sonra bu ləçəkləri əlimlə düzəldəcəm yapışdırdıqdan sonra. Yapışdırarkən tam mərkəzdən yapışmasına fikir verməliyik ki, tam mərkəzdən olsun. İndi 5 dənəni yapışdıracağım. Ondan sonra isə 3 dənəni yapışdıracağım tam mərkəzdə. Bu mərkəz ki var, istəsəz ora nəsə bir qaşıq yapışdıra bilərsiniz. Məndə mirvari olduğu üçün mən mirvari yapışdıracağım ora.
Bundan sonra isə bizim ləhçəklərimiz iki qat idi. Əlimizlə belə ləhçəkləri istəsəz ayrıda bilərsiniz ki, daha belə böyük həcmli olsun. Və beləliklə saç bandımız hazırdır. Belə deyim, gül formasını aldı. Sadəcə olaraq işıq düşdüyü üçün ola bilər ki, tam burada ləçəklər görünmür, amma əldə daha aydın görünür. Maraqlı və asan hazırlanan bir saç bandı və altına da baxın. Gördüyünüz kimi tam səliqəli və möhkəm oldu. Siz rahatlıqla hazırlaya bilərsiniz. Bu videomuzda bu qədər. Gələn videolarımızda görüşənə dək. Hələlik.